Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə çox ideal, əla bir mənzil təklifimiz var. Mənzil Xırdalanda, Xırdalan dairəsinə yaxın Kupçalı 13 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 85 kvadrat metrdən ibarət qanuni iki otaqdan üç otağa düzəlmə, hazır Kupçalı, nəqd və dövlət ipotekasına yararlı mənzildən 2-3 elektronik əşya götürmək şərti ilə satılan bir mənzil çəkib təqdim edirik. Mənzilin qonaq otağı zalı da dəyərli izləyicilər, döşəməsi taxta, poldur. Əla bir təklifdir. Hal-hazırda Xırdalan dairəsinə yaxın bu qiymətdə bu şəkildə mənzil demək olar ki, yoxdur. Mənzilin yataq otaqlarından birinə keçid burdandır. Buranı uşaq yataq otağı kimi istifadə etmişlər dəyərli izləyicilər. Bölgüsü əla bölgü aparılmışdır. Bura uşaq yataq otağıdır. Yataq mebel dəsti burada qalır. Mənzilin eyvanı vardır. Eyvana keçid mətbəxdən və qonaq otağı zaldandır. Eyvanda kombin aparatı var, qazın sayğacı var. Mənzilin dəhlizindən təqdimata davam edirik. Mənzilin dəhlizidir. Bura giriş qapısıdır. Dəyərli izləyicilər, girişdən daxil olduqda gəlirik sağ tərəfdə sanitar qovşaqlar ayrı-ayrıdır. Bura sanitar qovşaqlardan biridir. Sizə təqdim edirik. Və mənzilin yataq otağını sizə təqdim edirik. Bura mənzilin yataq otağıdır. Görürsünüz, burada da əşyalar hamısı saxlanılır. Və mənzildə sizə təqdim edirik sanitar qovşağı. Girişdən daxil olduqda sol tərəfdə mənzildə sanitar qovşaqdır. Görürsünüz, bütün aksesuarları vardır. Mənzildə sizə təqdim edirik mətbəxini. Girişdən daxil olduqda sol tərəfə gəlişdə mətbəxdir. Bura mətbəx mebeli. Buradan elektronik gördüyünüz əşyaların üçü götürüləcəkdir. Digər əşyalar qalacaqdır. Əla təklifdir. Mənzilə baxmaq üçün, ətraflı məlumat üçün əlaqə saxlayın. Hissəni Asan Xidmət Mərkəzindən notariat ofisdə alqı-satqı edə bilirik. Qiymət auksion hörməsində elan ediləcək. Sizin də satlıq əmlakınız varsa, mənzil almaq, satmaq istəyirsinizsə bizə etibar edə bilərsiniz. İzləməyə davam edin. Bu günə bu qədər. Çox sağ olun.